Xəbər verdiyimiz kimi mayın 26-sından başlayaraq paytaxt Bakımızda Texnofest adlı möhtəşəm tədbir keçirildi. Adı Texnologiya Festivalı olsa da bu tədbir əslində Türkiyə-Azərbaycan qardaşlığının və birgə gücünün dünyaya nümayişidir. Bu nümayiş həm də özümüzə və düşmənlərimizə ünvanlanmışdı. Gözümüz göylərdə Türk şahinlərində onların Azərbaycan şahinləri ilə bərabər həyata keçirdikləri hava şoularında idi. Lakin indi məlum olur ki, sən demə sosial şəbəkələrdə bəziləri bu durumdan rahatsızlıqlarını yazmış, Türk şahinlərinin səslərinin onları narahat etdiyini iddia etmişlər. Bəs sizin buna münasibətiniz necədir? Siz də rahatsız oldunuz mu? Eyni zamanda sizcə Texnofest vasitəsilə İlham Əliyev və Ərdoğan Ermənistana, Rusiyaya, dünyaya nə demək istədilər? İçimizdəki çatlaq səs hesab olunacaq bu cür insanlara münasibəti və Texnofest adlanan Türk şölənlərinə rəylərini öyrənmək üçün qarşımıza çıxan paytaxt sakinlərinə suallar verdik və onların fikirlərini öyrənməyə çalışdıq. Texnofestlə bağlı heç nə məni narahat eləyə bilməz. Ona görə ki, Texnofest bizim üçün bir inqilabi festival idi. Biz həmin festivalı qələbəmizin göstəricisi kimi qeyd eləməli idik və elədikdə iki dövlət başçısı ondan ötürü gəlməmişdi ki, bizim qırıcılar narahat eləsin. Ondan ötürü gəlmişdilər ki, biz dünyaya o qırıcılar vasitəsilə gücümüzü göstərək. Və göstərdik, lazımi yerlərə mesajlarımızı ötürdük. Möhtəşəm gün oldu. Narahat eləyən bir şey olmaq üçün gəlir, niyə hardan gəldiyini bilməyəsən də bir şey. Hardan gəldiyini bilirsənsən narahat eləmir. Ona görə də narahat eləmir, hardan gəldiyini bilirsənsən. Məncə birlik mesajı ötürürlər ki, bu dünyanın hal-hazırda gedən proseslərində mühüm bir şeydir yani. Xəbərimiz yoxdur ay xanım, biz bilmirik axı, heç nəyə baxmamışıq. Həmin ləzzətdən ləzzət alırdım bala, bilirsən, o səs üçün uzun müddət ürəyimizdə bir boşluq olubdur. Həmin səslər o boşluğu doldurur. Ondan narahat olmağa dəyməzdi. Biz bilirdik ki, o nədir, nə məqsədə keçirilir. Deyərdim ki, daha da bizə ləzzət edir. Dünyaya mesaj ötürdülər ki, Türk xalqları heç də həmişə texniki baxımdan başqalarından asılı olmayıb, həmişə müstəqil olmağa çalışırlar. Eləyirdi. Bəs sizdə İlham Əliyev və Ərdoğan dünyaya hansı mesaj göndərdi bu festival vasitəsilə? Azadlığı. Qırıcıların səsi yox, narahat elədi. Texnikanın inkişafının, deyə bilərik, gücü. Niyə narahatdır? Nabırat xoş gəlirdi bana. Mən millətimdir, Türkdür, göydə uçanlar, cavanlardır hamısı. Bu bizə ayrı ləzzət verir bizə. Yox, mənə daha da xoş idi. Açıqdım, həvəslənirdim, ürəklənirdim görəndə. Türk və Azərbaycan həmişə bir-birlərinə dəstək olurlar, bir-birlərinə yaxın olacaqlar, mehriban olacaqlar. Yox, o yaxşı səsdir. Mən bilirəm ki, o bizim öz səsimizdir. Çox mesajları çatdırmaq istədi ki, yəni bizdən hesablaşmaq lazımdır. Və çatdırdı ki, əgər türk dilli xalqlar birləşsə, onlar çox böyük qüvvədir. Yox, əslək xoş idi. Hal-hazır ki, Türkiyə, Azərbaycan və bircə hərbi texniki gözünü göstərdi. Onların səsi bizi narahat eləməz. Narahat eləyirdi. Nə bilim, biraz səsi amma xoş təsirotlar yaratdı ki, yəni belə qırıcılarımız bizim də var. Biz birlikdəyik, bizə heç kim qalib gələ bilməz. Xoşuma gəlirdi. Birinci dəfə hə, sonra yox. Aydın məsələdir, biz bir yerdəyik. Yəni biz qalib gələcəyik.